Hər vaxtınız xeyir olsun, əziz qonaqlar, hörmətli məclis iştirakçıları. Hamınızı xoş gördük bu gözəl gündə, bu xoş gündə, toy günündə. Mən həmişə demişəm hər toylarda və burada da deyirəm, mən həmişə fəxr edirəm, sevinirəm ki, mən millətimlə bax belə gözəl günlərdə görüşürəm. Allah bu günü Azəri xalqının üstündən əski eləməsin, həmişə gözəl günlərdə görüşəyək. Biz də bir musiqi ilə məclisimizə qatılarıq inşallah bu çalçağrı meydanla.
Kaşlara değdi gözüm. Baktı oğlum, baktı kızım. Bir sualla dindi sazım. Bu ne kardır, bu ne bura? Doğurtam mı kocalara? Doğurdan mı kocalarım? Öten günler dönmez geri. Tez açtık zirveleri. İndi budur pilleleri. Ben inirem mara mara. Doğurdan mı kozalarım? Ey sen geldin gelişinle, sevinç getirdin bize. Sen geldin gelişinle, sevinç getirdin. Gülüşürler temiz getirdin bize. Gittin bu ne gidiştir ab, yüreğimi kopardın. Gittin bu ne gidiştir ab, sevincimi yapardı ya. Sen keden o yollara bakaram, bakaram, bakaram. İşki bir eğilden yakaram. Çok mübareş olsun. Allah hoşbaxt eylesin beyimizi geldiğiniz için. Sağ ol. Sağ ol Aytofik. Sağ ol. Çok sağ ol Lazerim. Sağ olun.